Sentyabrın 26-sında Azərbaycanın birinci xanımı Heydər Əliyev fondunun prezidenti Mehriban xanım Əliyeva və qızı Arzu Əliyeva Nizami rayonundakı 190 nömrəli körpələr evi uşaq bağçası binasının yenidən qurmadan sonra açılışında iştirak etdilər. Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Hacı Bala Abtalıbov məlumat verdi ki, bağça 1967-ci ildə tikilib və binanın əsaslı təmirinə ehtiyac yaranıb. Körpələr evi uşaq bağçasında yaradılan şəraitlə tanış olan Mehriban xanım Əliyevaya məlumat verildi ki, burada 2 yaşdan 6 yaşa qədər olan 230 uşağın təlim-tərbiyəsi ilə 14 peşəkar mütəxəssis məşğul olacaq.